Xoşbəxtlik və şöhrət. Birinci nə qədər dəyişkəndirsə, ikinci bir o qədər daimidir. Xoşbəxtlik həyat, şöhrət isə əbədiyyət üçündür. Xoşbəxtliyi arzulayırlar, şöhrət isə geridə qalan uzun və yorğun illərin gərgin əməyin nəticəsində qazanılır. Birinci həsədə, ikinci isə unudulmamağa qalib gəlir. Bugün haqqında söhbət açacağımız insan da həm xoşbəxtliyin, həm də şan şöhrətin ən gözəlinə layiq əməkdar artist Eteri Cəfərovadır. Eteri xanım 1978-ci ilin isti yay günlərinin birində Bakıda anadan olub. Uşaqlıqdan böyük sevgi ilə tamaşa etdiyi rəqsləri illər sonra özünün böyük səhnələrdə ifa edəcəyini arzulayan bu gözəl xanım, arzu və istəklərinin nə vaxtsa gerçəkləşəcəyindən xəbərsiz idi. İşinin peşəkarı olmağı qarşısına əsas məqsəd kimi qoyan rəqqasə, hansı sahədə çalışmağından asılı olmayaraq, təqdim etdiyi sənətin alqışlarla qarşılanacağını bilirdi. Bunun üçün balaca qızcığazın yetəri qədər istedadı vardı. Yaşının az olmasına baxmayaraq, böyük arzuları Eteri Cəfərovanı xoreografiya məktəbini bitirdikdən sonra Azərbaycan Dövlət Rəqs Ansamblına gətirir. Arzularının arxasıca getməyi həyatının əsas anlamı hesab edən rəqqasə öz sözünü deməyi bacarır. Uşaqlıqdan bəri anam məni konsertlərə, baletlərə, muzeylərə, tamaşalara tez-tez aparırdı. Bütün baletləri əzbər bilirdim. 6 yaşından bədi gimnastikaya, fortepiano və bal rəqslərinə gedirdim. Amma rəqs eləməyi daha çox sevirdim. Xoreografiya məktəbinə, xalq şöbəsinə qəbul olandan sonra tez-tez bura doğma filarmoniyaya gəlirdim. Və birinci dəfə dövlət rəqs ansamblı bu səhnədə gördüm və milli rəqslərə vuruldum. Ürəyimdə bir arzu tutdum. Nə vaxtsa mən də solist olacağım və bu səhnədə çıxış eləcəm. Xoreografiya məktəbində mənim çox peşəkar müəllimlərim olub. Leyla və Zakir Ağayevlər, Züleyxa Nəcəfzadə və başqaları. Üçüncü kurs olanda Dövlət Rəqs Ansamblının bədi rəhbəri, xalq artisti Afaq Məlikova məni ansambla dəvət etdi. Mən çox sevindim, çünki arzuma çatdım və xalq hazırda orada çalışıram. Eteri, indi uzun boy, gözəl rəqqəs oldu. 91-ci ildə balaca boy, arıq qız idi. Eteri şagird kimi çox səliqəli idi, işgüzar, çox yaxşı tələbə idi. Bu il görürüm koridorda Eteri gəzir. Bizim xoreografiya akademiyada bu il Eteri dərs deyir. Yaxınlaşdım, deyirəm,
Eteri, necəsən? Necədir işlər? Təbəssümlə mənə deyir ki, çox maraqlı. Aha, əgər müəllimə təbəssümlə işə gedir, dərsə girir, o çox gözəldir. Yapışmayın bir-birinə, qızlar. Bədənin plastikasıdır. Üz cizgiləri ilə plastika bir-birini tamamlayırsa, bu zaman təqdim olunan sənət nümunəsi alqışlarla qarşılanır. Bizimlə söhbətini belə başladı Eteri Cəfərova. Gənc yaşlarından böyük səhnələrdə çıxışlar edən həmsöhbətimiz kiçik addımlarla, sonsuz ümidlərlə fəaliyyətini genişləndirməyə, repertuarını zənginləşdirməyə çalışıb. Rəqs sənətinə olan sonsuz məhəbbətinin nəticəsi olaraq 2007-ci ildə əməkdar artist fəxri adına layiq görülür. Tükənməyən sənət sevgisi, milli rəqslərimizə olan marağı ona böyük zövq verir. İşindən zövq alan insan isə növbəti təqdimatının üzərində daha böyük səylə çalışmağa başlayır. Biz Eteri xanımla bir yerdə Bakı xoreografiya məktəbində oxumuşuq. 1996-cı ildə qəbul olduq Azərbaycan Dövlət Rəqs Ansamblına və orada da indiyənə qədər biz Eteri xanımla bir yerdə çalışırıq və bir yerdə çiyin-çiyinə işimizi, fəaliyyətimizi göstəririk. O vaxtdan bu vaxta qədər biz artıq neçə ölkələri gəzmişik, neçə tədbirlər olub, neçə mədəniyyət, Azərbaycan mədəniyyət günləri olub, neçə çox Azərbaycana aid çox tədbirlərimiz olub. Biz həmişə çalışmışıq ki, öz rəqslərimizlə, Eteri xanım da, mən də öz rəqslərimizlə həmişə səhnədə sözümüzü deməyə bacaraq.